Sağ ol ya.
Bas bana sıra suç gibi aman. Sen o da kadar. Kadar şey aman. Yama yama. Şimdi şu kahraman dedi gafını mı? Koşanlar için kilo koyuyor. Sadaka. Kozen ihmo namek. Yo namek. Namek. Namaz. Ya canale. Su şerat yapmış mı? Daha dostum. Ne çok kuru geç, çok kuru geç. Deməli şərait yarada biz bizim elə oğlumuzu belə bir xoş gündə salamlayaq. Hamınız Rəşad Aslanovu qarşılamağa gəlmisiniz. Rəşad Aslanov bizim fəxrimizdir. Şuşa işğaldan azad olunduqda ilk dəfə dövlət bayrağımızı gedib orada sancan bizim elə oğlumuzu biz izləmişik. Və qusarlıların çoxu iştirak edib bu müharibədə, vətən müharibəsində böyük qəhrəmanlıqlar göstərib. Hələ Rəşad Aslanov özü möhtərəm prezidentimizin Kərən Camilov Qarabağ ordenine layiq görülüb. Bu böyük bir bizim əlluğumuza göstərilən böyük bir qiymətdir. Biz bundan fəxr edirik. Siz izləsəniz Rəşad Aslanovun deməli hər yolunu, onun həyatını izləsəniz, onun ömrü həmişə bu hərbi fəaliyyətlə məşğul olur. Mən sizə bəzi nüansları deyəcəyəm ki, müstəqillik əldə etdikdən sonra bizim ölkəmizdə möhtərəm ümummilli liderimizin arzusu ilə hərbi məktəblər də fəaliyyətə başlamışdır. Bunun da məqsədi yerli hərbi kadrların hazırlanması idi. Və bu ali məktəbin ilk bitirənlərdən biri də səbiləmirəsə biri də bizim həm yerlimiz Rəşad Aslanovdur və 600 nəfər müdavimin içərisində 2 nəfər fərqlənmə qırmızı diplomu alıb o vaxtı. O ikisi də qutarlı olurlardan biri Rəşad Aslanov və ona möhtərəm bizim ümumi milli liderimiz fərqlənmə diplomunu əlini sıxaraq Rəşad Aslanova verir. Yəni o vaxtı hələ bizim kadrlarımız hazırlanmışdı, ümumi liderimiz bilirdi ki, müstəqil Azərbaycanımızın başına deməli, bu buludlar, qara buludlar bürüyüb, bu buludları nə vaxtsa bizdən dəf etmək, bu qara buludları qovmaq lazımdır. Qovdular bizim qəhrəmanları, biz sizinlə fəxr edirik Rəşad. Görürsünüz ki, el oğullarımız hamısı yığışıb sizin gəlişini ilə bağlı. Siz böyük qəhrəmanlıq göstərmişsiniz. Biz şəhidlərimizə Allahdan rəhmət dilirik, qazilərimizə Allahdan şəfa dilirik. Biz ömrümüz boyu sizə borcluyuz. Balamır Qarabağın ilk şuşaya bayraq sancan bir döyüşçü kimi qəbul edirsiniz. Möhtərəm prezidentimizin deməli Kərən Cami ilə David müəllimin dediyi kimi deməli Qarabağ ordeninə layiq görülür. Rəşad anadan olub 1979-cu ildə Qusar şəhərində. Elə mən özüm 1950 təvəllüdə mən Qusar şəhərində ana olmuşam. Çoxları maraqlanır ki, sahal aldım nə qalxısın filan düşünürəm. Neysə, əvvələn mən bütün şəhər analara qarşısında baş eyirəm. Bütün şəhər ballarının ruhu qarşısında baş eyirəm. Allah qospitalda lazıya olunan deməli döyüşçülərimizə Allahdan sağlıq, salamatlıq diləyirəm. Qoy onlar sağlasınlar, öz deməli evlərinə qayıtsınlar. Ömər Rəşad, oğlum kimi, demirəm onu, bütün məktəb kəlifəsidir. Qohumlar üstündəki bu boyda bal yağan olur. Niyə medyus da, nə bir aziyyə edə bilmək mi? Mən öz seçimimdə yanılmadım. Çünki belə bir zamana gələcək ki, vaxtilə deməli düşmən tapdaq altından torpaqlarını almalıdır. Deməli belə kəllə, döyüşçülər, kəllə, zabitlər lazımdır ki, həmin döyüşçülər rəhbərlik etsin. Elə Şuşanın almasında da 4 nəfər
deməli xüsus təyinatı ilə Naxçıvana gəlmiş. 3000 nəfər erməni doğradı, parçaladı. Bu işdə də mənim çox belə nətər deyirlər. Səriştəm olduğu üçün David mənim bilir, o idman komitəsində əvvəlini yerib. Deməli, hazırlıdan Rəşad Oxurdu, ikinci sinifdə böyük qardaşı Ramin, dördədir. Mən cüzdan bölməsini yazdırdım, Carlan müəllimin. Deməli, bizim Carlan müəllim, Respublika Əməkdar Məşqçisi cüzdan üzrə, onun öyrətdiyi fəndlər, deməli, həmin Əlbayxa döyüşdə buna lazım gəldi. Deməli, mən də yanılmamışam. Möhtərəm bizim ümumi lider Heydər Əliyev yoldaşı, bütün dünyanın siyasət qarifeyi sayılır. Doğrudan da öz seçimində ona heç vaxt sahibə yol deyilmir bu insan. Elə Rəşada öz əli ilə qırmızı diplom təhsil etməsi 650 nefdən parasında. İkisi qısarlı olmaq şərti ilə elə 6 məktəbdir, bir stofu var. Deməli, 19 ildən sonra Uşşaya bayraq sancıdır. Deyirlər ki, 30 illik, deməli, 30 illik deməli, ağrı, acılı söhbətlərdən deməli, istisna oldu. Yox, 190 illik, 1830-cu ildən Sisyanov general, sonra Çar Rusiyasının padişkası ilə deməli, onlar o boyda müsəlmanı dərgin saldılar doğma yurdlardan. Ermənilər köçübdələr İrandan. 190 illik deməli, Azərbaycan müsəlman aliminə qarşı aparılmış deməli, əziyyətli günlərin sonunu qoydu Rəşad Bayraq Sancmanovla. Mən demirəm ki, məsəl üçün. Yaşasın Rəşad! Yaşasın! Mən çox sizdən minnətdarlıq bildirəm sizə, rayon rəhbəri Şahin Alfas yoldaşa. O 9-unda deməli tədbir keçirildi, müharibə qutaran gün. Mən çıxmışdım qonaqlarım var idi yola salmaq. İndi iki dənə bayraq gördü Azərbaycan və Türk. Dedi, qonşu çox yaxşı iş görmüşsən. Sənin üçün de iki tərəfli bayramdır. Həm müharibə qutarıb, həm oğlun sağ salamatdır. İndi mən üçüncü də bayramı qeyd edirəm ki, oğlum gəlir, sağ salamat. Allah çabuk olsun. Gözünüz aydın olsun. Bəli. Minnətdarım Şahin müəllimə də, müavinlərinə də, bütün burada bəli zəhməti keçən bütün insanlara. Siz də işinizdən ayrılıb gəlmişsiniz. Çox sağ olun. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Hər birinizə sağ olun ki, gəlir mənə qarşılamağa. Minnətdarımı bildirirəm. Düzdür, döyüşlər vaxtı şəhidlərimiz oldu. Onların, yaxınların, anaların, axaların, valideynlərin qarşısında baş əyirik. Onlara Allahdan rəhmət diləyirəm. Şəhidlərdən danışanda biraz quluram. Hamınızı əmin edə bilərəm ki, bu Azərbaycan bayrağını, bayrağımızı Prezidentin, cənab Ali Başkomandanın əmir verdi. İstənilən yeri biz sancmağa bir ordu kimi hazırıq. Bravo! Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandanımız, yaşasın mən yerlilərim. Thank you.
Siz de.